O kimin ne kapısıdır? O kimin ne kapısıdır Mədiş? Ki gez görün bakım sənə. Mədiş ne gün desin ay Mədiş? Mədiş her renkten var üstünde. Dur gel çıxart da dur gel çıxart. Mədiş. Ay Mədiş ne geçen kabın var ver de onu mənə. Onu versen mənə. Hə onu da tak. Yeterse tersə tutdun hə. Titil kızım. Mədiş ne gündesin ay. Kimindi? Atandı. Atan açıksın niye takırsan bəs? Hoşun geldi. Ne oldu? Ona. Çok güzel bir arkadaşlık yapmış. Kendi. Az ne fikirleştin mən de? Belki mama ondu. Ədiləndi belki. Ədiləndi. Can. Mədiş ki deyini deyiş ay Mədiş. Korktum ey senden. Ne bu deh kapısı var. Bu marjinadır. Hə marjina götürürsən ondan. Hə. Alo yemə.